Finlandiya mediası Rusiyalı oligarxların Kremlə casusluq etdiyini iddia edir. Bildirilir ki, onların mülklərinin çoxu enerji obyektləri və hərbi bazalar kimi mühüm infrastruktura yaxın ərazilərdə yerləşir. Finlandiyanın cənub-şərqində yerləşən qəsr belə məkanlardan biridir. Qəsr 2008-ci ildə Rusiya hökumətinə sadiq iş adamı tərəfindən satın alınıb. Maraqlısı budur ki, mülkün sahibi zamanla ərazidə çox sayda dəbdəbəli ev tikərək onları da ruslara satıb. Finlandiya hökuməti vəziyyətin ciddiliyindən narahat olaraq 2020-ci ildən yeni qərar qəbul edib və Avropa İttifaqı xaricindən olan əcnəbilərin əmlak almaq hüquqlarını məhdudlaşdırıb. Ancaq 2020-ci ildən əvvəl əldə olunan mülklər hələ də Rusiyalıların əlindədir. Rusiyalılar Finlandiyada çoxlu daşınmaz əmlak alıb. Ümid edirəm ki, hökumət gələcəkdə bu istiqamətdə lazım addımlar atacaq. Rusiya daha əvvəldə öz vətəndaşlarından qanunsuz fəaliyyətlər üçün istifadə edib. Rusiyalıların vacib infrastruktur ətrafında çoxlu mülk almaları təsadüf ola bilməz. Biz buna sürətli və daha sərt reaksiya verməliyik. Onlara sanksiya tətbiq etməliyik. Əmlaklarını müsadirə edib satmalıyıq. Əldə etdiyimiz gəliri də Ukraynaya verməliyik. Eyni vəziyyət Norveçdə də müşahidə olunur. Ölkənin şimalında Rusiya hökumətinə sadiq iş adamlarının mülkləri əsas hərbi bazaların yaxınlığında yerləşir. Ölkənin kəşfiyyat xidməti vəziyyəti belə şərh edir. Təxmin olunur ki, 2024-cü ildə Norveçə ən böyük kəşfiyyat təhlükəsi yaradacaq ölkə Rusiyadır. Onların kəşfiyyat fəaliyyətləri Norveçli siyasətçiləri, ölkədəki siyasi prosesləri və hərbi məqsədləri əhatə edir. Rusiya və onun kəşfiyyatının Norveçə qarşı təhdidi güclənib, son 2 ildə yaranan vəziyyət bunu deməyə əsas verir. Aydındır ki, proses bundan sonra daha da ciddiləşəcək. Qeyd edək ki, Skandinaviya ölkələrində casusluq kəşfiyyat hallarının qarşısını almaq üçün bir sıra qanun layihələri nəzərdən keçirilir. Layihələrin əsasını əcnəbi vətəndaşlara mülkiyyət satışına məhdudiyyət tətbiq edilməsi təşkil edir.